Paşinyandan xalqa mühüm çağırış, daha müharibə olmayacaq. Baş nazir Nikol Paşinyan parlamentdə büdcə layihəsinə həsr olunmuş çıxışı zamanı deyib ki, Ermənistanın xarici borcu silah alışı səbəbindən artıb. Bizi qınayırlar ki, borc niyə 8 milyard dollara qədər artıb, biz bu vəsaitlə nə etmişik? Danışmaq istəmirdim, amma deyəcəyəm, silah aldıq. Kredit vəsaitləri ilə. Bəli, kredit vəsaitləri ilə, çünki bizə dərhal çox silah lazım idi, o vurğulayıb. Erməni baş nazir bununla nə demək istəyir? Referans az xəbər verir ki, politoloq Kənan Novruzov Musavat.com-a bildirib ki, bu əslində kifayət qədər ciddi və məzmunlu açıqlamadır. Çox güman ki, Paşinyan bununla həm daxili, həm də xarici auditoriyaya mesaj vermək istəyib. O, sadəcə müxalifətə cavab verməklə kifayətlənməyib. Həm də müharibəyə qarşı olduğunu, dolayısıyla sülh istədiyini bildirib. Paşinyan həm daxili, həm də xarici auditoriyaya, o cümlədən onu buna təhrik edənlərə demək istəyir ki, daha müharibə istəmir. Beləliklə, baş nazir həm də öz mövqeyini əsaslandırır. O, revanşist kəsimi də inandırmaq istəyir ki, savaşa ehtiyac yoxdur. Çünki bu, xalqa baha başa gəlir. Məncə, Ermənistan iqtidarı sülhdə səmimidir. Gələn il yekun sülh sazişinin imzalanması gözlənilir. Bu, Ermənistan konstitusiyasına müvafiq dəyişiklikdən sonra olacaq. Ermənistanda gələn il parlament seçkiləri keçiriləcək. Yəqin ki, konstitusiya dəyişikliyi seçkilərdən sonra baş verəcək. Seçkilərə qədər olsa, müxalifət bundan istifadə edəcək və Paşinyanın əli zəifləyəcək. Fikrimcə, Bakı da bunu anlayır və təmkinli davranır. Paşinyan o zamana qədər xalqı sülhə hazırlayacaq, ictimai rəydə dəyişiklik etməyə çalışacaq. Putin Tişinin müşavirəsini keçirdi, Lavrov iştirak etmədi. Rusiya prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının daimi üzvləri ilə müşavirə keçirib, lakin Rusiya haiyən başçısı Sergey Lavrov müşavirədə iştirak etməyib. Axar, az oxu, az da istinadla xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, müşavirə informasiya və kommunikasiya texnologiyalarından istifadə etməklə törədilən qanun pozuntularına qarşı mübarizəyə həsr olunub. Qeyd edək ki, Lavrov bir müddətdir ki, prezidentin iştirakı ilə keçirilən tədbirlərdə iştirak etmir. Rusiya mətbuatının yazdığına görə, Lavrov ABŞ dövlət katibi Marco Rubio ilə son telefon danışığından sonra Trump Putinlə Budapeşt görüşünü təxirə salıb. Yerli Keyvə yazır ki, Rusiya haiyən başçısının Amerikalı həmkarı ilə sərt danışması Vaşinqtonla danışıqlarda bir müddətdir müşahidə olunan yumşalmaya son qoyub və bu səbəbdən Lavrov Kremlin qəzəbinə tuş gəlib. Onun son vaxtlar heç bir dövlət tədbirində iştirak etmədiyi bildirilir. Hətta noyabrın 11-12-də Qazaxıstan prezidenti Qasım-Jomart Tokayevin Kremldə keçirdiyi danışıqlarda Lavrov Rusiya nümayəndə heyətinin tərkibində olmayıb. Onun muavini Mixail Galuzin əvəz edib. Səfirliyə hücum, Zelenski İlham Əliyevə zəng etdi. Noyabrın 14-də Ukrayna prezidenti Vladimir Zelenski Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Axar, az xəbər verir ki, Vladimir Zelenski Rusiyanın raket zərbəsi nəticəsində Azərbaycanın Ukraynadakı səfirliyinin inzibati binasının növbəti dəfə raket zərbəsinə məruz qalmasını qınayıb və bu hadisə ilə bağlı ciddi narahatlığını bildirib. Dövlətimizin başçısı da öz növbəsində ölkəmizin Ukraynadakı səfirliyinin binasının növbəti dəfə raket zərbəsinə məruz qalmasını pisləyib və bununla əlaqədar ciddi narahatlığını ifadə edib. Beynəlxalq hüququn norma və prinsiplərinə əsasən diplomatik nümayəndəliklərə qarşı bu cür hücumların qəbul edilməz olduğunu vurğulayıb. Telefon söhbəti zamanı Vladimir Zelenski ölkəmizin Ukraynaya humanitar dəstəyinə görə təşəkkürünü bildirib. Dövlət başçıları həmçinin ikitərəfli əlaqələrə dair fikir mübadiləsi aparıblar.